Hər kəsə salam əziz izləyicilər. Bu gün sizlərə ən dadlı və asan hazırlanən kələm turşusunu göstərəcəm. 1 baş kələm, 1 kilo turşuluq xiyar, 1 kilo göy pomidor, 1 kilo yerkökü, yarım kilo yasıl bibər, 200 qram sarımsaq, 1 dəstə cəfərin, 1 dəstə kərəviz, miyanxur yarpağı, 1 stəkan sirke, arzuya görə acı bibər, duz, 1 litr suya 1 çay qaşığı şəkər tozu. Bütün bu tərəvəzləri yuduqdan sonra istədiyiniz böyüklükdə doğrayın. Böyük bir qabın içində qarışdırın. Sonra bu tərəvəzləri sırayla bankaya yığın. Ayrı bir qabda su ilə duzu qarışdırın. 1 litr suya 5 xörək qaşığı duz. Suyun içünə çi yumurta salaraq duzun normal olub olmadığını yoxlayın. Əgər yumurta suyun üzünə çıxırsa, 50 qəpiklik qədər görünürsə duz normaldır. Hazırladığınız suyu tərəvəzlərin üzərinə tökün, sirkeyi əlavə edin. Şəkər tozunu əlavə edin. Ağzını möhkəm bağlayın.